Xocalı soyqırımının 26-cı il dönümü ilə qədər paytaxtda tədbirlər keçirilir. Anım mərasimlərində Xocalı soyqırımı haqqında həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması, Azərbaycan xalqına qarşı soyqırım aktı kimi tanınması istiqamətində atılan addımlardan da danışılır. Xocalı soyqırımının 26-cı il dönümü ilə əlaqədar Bakı Mühəndisliyi Universitetində danım tədbiri keçirildi. Faciənin tarixi köklərinə nəzər salan universitetin rektoru Havar Məmmədov vurğuladı ki, erməni qəsbkarları tərəfindən törədilən Xocalı soyqırımı 20-ci əsrdə bəşəriyyətə qarşı yönələn cinayət idi. Diqqətə çatdırıldı ki, 26 il əvvəl baş verən soyqırımının beynəlxalq ictimaiyyətə çatdırılması istiqamətində ölkəmizdə mühüm addımlar atılır. Anım mərasimində Xocalı soyqırımından bəhs edən film nümayiş olundu.